Realda söz efirdə Real TV-nin Türkiye bürosudur. Türkiye'nin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Ermənistanın sərhəddə törətdiyi təxribatlara qarşı münasibətini bildirdi. Az öncə Türkiye'nin Xarici İşlər Naziri Twitter səhifəsində paylaşım etdi. Çavuşoğlu bildirdi ki, Azərbaycanlı həmkarı Ceyhun Bayramovla telefonla danışıb və müzakirə etdikləri mövzu təbii ki, Ermənistanın təxribatları olub. Çavuşoğlu bir daha Twitter səhifəsində də qeyd etdi ki, Ermənistan bir an öncə təxribatlara son verməlidir. Azərbaycanla əldə olunan razılaşma danışıqlarına yönəlik hərəkətlər etməlidir və onun sərhəddə törətdiyi bu təxribatlar qətiyyən yol verilməzdir deyə tweetində qeyd edib. Ermənistanın sərhəddə törətdiyi təxribatlar kəşfiyyat diversiya qruplarının Azərbaycan ərazisində kəşfiyyat aparmasının qarşısının alınması ilə bağlı, ümumiyyətlə Ermənistan erməni təxribatı ilə bağlı Türkiyədən reaksiyalar gəlməkdə davam edir. Biz sizə həmin məlumatları çatdırmağa çalışacağıq. Xəbər olan tələbatınızı çalışın, reallı ödəyin.